Akşamınız xeyir, hörmətli tamaşaçılar. Ölkədə və dünyada baş verən ən son hadisələrin təqdimatı ilə qarşınızdayıq. Studiyada Ceyhun Əlidir. Əvvəlcən dostlar. Prezident İlham Əliyev Serbiyanın və Türkiyənin Azərbaycana yeni təyin olunmuş səfirlərinin etimadnamələrini qəbul etdi. İşğaldan azad edilmiş ərazilərdə yaşıl enerji zonası yaradılır. Dövlət başçısı sərəncam imzaladı. Qarabağdakı qanunsuz gəlir mənbələrini itirən Ermənistan iqtisadi tənəzzülə gedir. Büdcə kəsiri 40%-ə çatır. Ermənistan prezidenti Armen Sarkisyanın ikili vətəndaşlığı ilə bağlı cinayət işi açıldı. Badamdarda binadan yeniyetmənin başına daş düşməsi ilə bağlı komissiya yaradıldı. Azərbaycan teatr sənətinin parlaq siması xalq artisti Kemal Xudavirdiyevin doğum günüdür. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Prezident İlham Əliyev Türkiyənin ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçının etimadnaməsini qəbul edib. Səfiri salamlayan dövlət başçısı bildirib ki, Türkiyə-Azərbaycan dostluğu, qardaşlığı bugün ən yüksək zirvədədir və bütün məsələlərdə biz hər zaman bir-birimizin yanındayıq. Göstərdi ki, ikinci Qarabağ müharibəsi bir də bunu bütün dünyaya göstərdi ki, Türkiyə-Azərbaycan bir yerdədirlər. Və əziz qardaşımın, Rəcəb Tayyip Erdoğanın, hörmətli prezidentin dəstəyi ilk saatlardan bizi ruhlandırdı. Çünki müharibənin ilk saatlarından başlayaraq Türkiyə və onun Cumhurbaşqanı bizə mənəvi və siyasi dəstək vermişdir və müharibənin son gününə qədər bu mənəvi və siyasi dəstək göstərilirdi. Və ikinci Qarabağ müharibəsində qələbəmiz əlbəttə ki, bölgədə yeni bir gerçək yarattı, yeni reallıq yarattı və Türkiyə və Azərbaycan bölgədə öz imkanlarını genişləndirdilər. Bizim rolumuz artdı və artacaq, təsir imkanlarımız artdı və artacaq və birgə həyata keçirdiyimiz bütün layihələr, təşəbbüslər bölgədə sabitliyin, sülhün təmin edilməsi üçün önəmli rol oynayır. Bizim əlaqələrimiz haqqında saatlarla danışmaq olar. Siz bütün bunları yaxşı bilirsiniz. Əlaqələrimizin təməlində xalqlarımızın qardaşlığı dayanır və liderlərin siyasi iradəsi dayanır. Və Türkiyə və Azərbaycan iki qardaş ölkə kimi bundan sonra da bütün məsələlərdə bir-birini dəstəkləyəcək, bütün məsələlərdə bir-birinin yanında olacaq və öz əməli, praktiki işləri ilə, addımları ilə yaşadığımız bölgədə sülhün bərqərar olmasında öz səylərini davam etdirəcək. Prezident İlham Əliyev Serbiyanın ölkəmizə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Dragan Vladislavjeviçin etimadnaməsini də qəbul edib. Səfiri salamlayan dövlət başçısı əmin olduğunu bildirib ki, Azərbaycan və Serbiya qarşılıqlı maraqlarını müdafiə etməyə davam edəcək. Prezident İlham Əliyev deyib ki, indi işğaldan azad olunmuş ərazilərdə yenidən qurma işlərinin ilki mərhələsindəyik. Dövlət başçısı ümidvar olduğunu bildirib ki, Serbiya şirkətləri də dost ölkələrin şirkətləri kimi fəal olacaqlar. Bu şirkətlərə Azərbaycanın planları ilə bağlı ilkin məlumat təqdim olunacaq. Onlar dost ölkələrdən olan beynəlxalq şirkətlər komandasına qoşularaq yenidən qurma işlərində iştirak edəcəklər. Prezident İlham Əliyev Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yaşıl enerji zonasının yaradılması ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycanın işğaldan azad edilmiş ərazilərində yaşıl enerji zonasının yaradılması ilə əlaqədar müvafiq konsepsiyanın və baş planın hazırlanması üçün ixtisaslaşmış beynəlxalq məsləhətçi şirkətin cəlb edilməsi məqsədi ilə Energetika Nazirliyinə 1.391.040 ABŞ dollarının manat ekvivalenti məbləğində vəsait ayrılıb. İTV xəbərə baxırsınız. Ermənistanda iqtisadi vəziyyət daha da ağırlaşıb. Əsas səbəb kimi koronavirus pandemiyası ilə yanaşı ermənilərin Qarabağdakı qazanc mənbələrindən məhrum olmaları göstərilir. Yeri gəlmişkən, 44 günlük vətən müharibəsində Ermənistanın hərbi sənayesində itirdiyi məbləğin 4 milyard dollardan artıq olduğu bildirilir. 90-cı illərdə 3,5 milyon nəfərə bərabər olan Ermənistan əhalisi
indi 2,9 milyon nəfərdir. Son 30 ili əks etdirən bu statistika işğalçılıq siyasətinə görə bütün regional enerji və nəqliyyat layihələrindən kənarda qalan Ermənistandakı real iqtisadi sosial vəziyyəti göstərir. 44 günə ordusu darmadağın olan Ermənistanın müdafiə sənayesindəki itkiləri 4 milyard dollardan çoxdur. Digər tərəfdən isə pandemiya onsuz da həssas Ermənistan iqtisadiyyatını çökmə nöqtəsinə gətirib. Büdcə defisitinin ən yüksək həddinə çatıb ki, bu təxminən 38%-40% arasındadır. Pandemiya dövründə ölkə əhalisinin əhəmiyyətli hissəsi Rusiyaya səfər edə bilmədiyi üçün sezon işlərdə, mövsümi işlərə, bu da faktik olaraq Ermənistana 3 milyarddan yuxarı bir gəlirin daxil olmasına maniyə yaradıb. Bu da ölkədəki onsuz sosial iqtisadi durumu kifayət qədər acınacaqlı bir Azərbaycanın öz torpaqlarını azad etməsi də Ermənistan iqtisadiyyatını 30 illik qanunsuz qazancdan məhrum edib. İndi Ermənistan Qarabağın münbit əkin və otlaq sahələrindən istifadə edə bilmir. Təkcə o faktı demək kifayət edir ki, işğal dövründə Qarabağda əkilən taxılın təxminən 66% Ermənistana göndərilirdi ki, bu da ölkənin taxılı olan tələbatının 25%-ini ödüyürdü. Qida çatışmazlığının yaranmasına yol açır. Və belə olan halda itirilmiş ehtiyatları bərpa etmək üçün Ermənistan daha çox ithalda yönəlmişdir. Bu da qiymət artımına səbəb olur. Digər tərəfdən azad olmuş ərazilərin Ermənistanda əvvəl enerji tələbatları böyük rol oynayırdı. Həmin orada yerləşən su elektrik stansiyalarından istehsal olunan enerji son illərdə Ermənistanın enerji tələbatının 7%-ə qədərini ödəyirdi və bu ehtiyatlar da əldən çıxmışdır. Bu da Ermənistanda enerji daşıyıcılarının enerji qiymətlərinin artmasına yol açır. Azərbaycanın qələbəsi regionda fərqli bir mərhələnin başlanğıcını qoyur. Kommunikasiyalar açılır, iqtisadi inkişaf üçün zəmin yaranır. Yeni reallıqlardan faydalanmaq həm də Ermənistan üçün mümkündür. Əgər bu ölkə ənənəvi revanşizmdən, milliyyətçilikdən əl çəkib, əməkdaşlığı seçsə. Nəriman Kərimli, Zaur Ağamir, İTV Xəbər. Aralarında 11 yaş fərqləri olan iki əmoğludan, Cəmaləddin Məmmədov və Əmrah Abışovdan danışacağıq. Ağcabədin Kürdlər kəndində doğulan və 44 günlük vətən müharibəsində cənub istiqamətində döyüşən bu igidlərin son mənzili şəhidlik zirvəsidir. 1988-ci ildə doğulan Cəmaləddin Məmmədov 12 il polis kimi fəaliyyət göstərib. General Polad Həşimovun şəhidlik zirvəsinə ucalmasından sonra öz arzusu ilə Azərbaycan ordusunda müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başlayıb. Öz cəzəsində işdən çıxdı, cəbhəyə getdi. Bir ana kimi mən nədirsə belə narahat oldum, getməli istəmədim. Dedi, ana, mən getməliyəm. Vətən üçün, torpaq üçün mən də gedib nəsə eləməliyəm. Qəhrəmanımız 44 günlük müharibənin ilk günlərindən cənub istiqamətində gedən döyüşlərə qatılıb. Cəbrayılın 4 kəndinin azad edilməsində igidlik göstərərək şəhid olub. Yoldaşlarının biri zəng elədi, mən zəng elədi, o mağa zəng elədi, dedi ki, ana, sən fəxr elə ki, sənin Cəmaləddin kimi qeyrətli, namuslu, qəhrəman, vətənpərvər bir oğlum var. Həqiqətən də mənim oğlum elə oğlu idi. 1999-cu ildə anadan olan Cəmaləddinin əmsi oğlu Əmrah Abışov isə 2017-ci ildən hərbi xidmətə yollanıb. Dəfələrlə təşəkkür və fəxri fərmanlara layiq görülüb. Daha sonra gizir rütbəsi alan Əmrah 2-ci Qarabağ müharibəsində qumbaratan kimi ön xəttdə bir neçə düşmən texnikasını məhv edib. Oktyabrın 14-nə qədər Füzulinin azad edilməsi uğrunda döyüşlərdə fəal iştirak edib. Həmin gün 29 nəfərlə Qaraxanbəylidə birinci səddi keçmək mümkün olsa da düşmənin ciddi müqaviməti ilə rastlaşıblar. Kətləri alala gəliblər, Qaraxanbəyli deyilən kət var, orada Ohanyan səddi, birinci səddi keçiblər. Bunların komandını vurub, snayper vurub. Vuran kimi bu yıxılıb, yürüb bunu götürmək, uşaqlar çıxırıb ki, getmə. Lakin Əmrah yaralı zabiti döyüş meydanından çıxarıb, səngərə çatananda isə düşmən onu vurub. Bu iki şəhid mənim hər ikisi əm oğlanlardır. Onlar hər ikisi torpaqlarımızın azad olması uğrunda öz canlarını fəda elədilər. Mən onlarla qürur duyuram. Əmlərimə başı düz saxlayın. Çünki onlar torpaqlarımız azad olması uğrunda həlak olublar. Hər iki qəhrəman vətən uğrunda medalları ilə təltif ediliblər və Ağcabədidə iki küçə şəhid əm oğullarının adını daşıyır. Şəhid olduqları ərazilərdə isə müqəddəs Azərbaycan bayrağı dalğalanmaqdadır. Şöhrət Eyvazov, Aysən Ələkbər və Vüsal Quliyev, ITV Xəbər, Ağcabədi. Ermənistan Baş Prokurorluğu Prezident Armen Sarkisyanın ikili vətəndaşlığının gizlədilməsi faktı ilə bağlı araşdırma aparır.
Vəkillər Palatasının rəhbəri Araz Oqrabiyan bildirib ki, Sarkisyan 2003-2012-ci illərdə Böyük Britaniya vətəndaşı olub. Konstitusiyaya əsasən prezident vəzifəyə seçilməzdən əvvəl son 6 il ərzində Ermənistanın vətəndaşlığını daşımalıdır. Məlumatda vurğulanıb ki, Sarkisyanın Britaniya vətəndaşlığının müddəti 2012-ci ilin noyabrında başa çatıb, o isə 2018-ci ilin martın 2-sində prezident seçilib. Qeyd edək ki, eyni zamanda Ermənistan Silahlı Qüvvələrinin sabiq baş qərargah rəisi Mavsis Akopyan ölkənin Milli Təhlükəsizlik Xidməti tərəfindən dindirilib və barəsində dövlət sirri təşkil edən məlumatları elan etmə maddəsi üzrə cinayət işi başlanılıb. Buraxılışımız davam edir. Yaponiyanın Sidzouka prefekturasında güclü fırtına baş verib, 100-dən çox binaya və tikiliyə ciddi ziyan vuran güclü külək maşınları çevirib, ağacları aşırıb. Makinohara şəhərində 600-dən çox evin elektrik enerjisi ilə təminatı pozulub, fırtına zamanı 3 nəfər xəsarət alıb. Bugün Londonda böyük yeddilik ölkələrinin xarici işlər nazirlərinin toplantısı işə başlayır. Pandemiyadan sonra Böyük Britaniya paytaxtında əyani formatda keçirilən ilk tədbirdə ciddi sanitar qaydalar tətbiq olunub. Artıq Birləşmiş Ştatların dövlət katibi Anthony Blinken Birləşmiş Krallığa gəlib. İki gün davam edəcək müzakirələrdə əsas diqqət pandemiya ilə mübarizə, qlobal təhlükələrin qarşısının alınması üzrə əməkdaşlıq məsələlərinə yönəldiləcək. Bundan başqa böyük yeddilərin zirvə toplantısına hazırlıq məsələsi də müzakirə olunacaq. Taylandda uzaqdan idarə olunan robot sınaqdan keçirilir. Robotdan koronavirusa qarşı küçələri dezinfeksiya etmək üçün istifadə etmək nəzərdən tutulur. Azərbaycanda 1095 nəfər COVID-19-dan sağalıb, 418 nəfər isə yoluxub, 19 nəfər təəssüf ki, vəfat edib. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargahdan məlumat verilib. Ölkədə koronavirus əleyhinə 119 vaksin vurulub, bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 95, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 24 nəfərdir. Ölkədə birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 975.303, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı isə 541.739 nəfər təşkil edir. İki gün əvvəl başına binadan qopan daş plitəsi düşən 14 yaşlı yeniyetmə hazırda Respublika Neurocərrahiyyə Xəstəxanasında reanimasiyadadır. Yaşadığı ünvanda isə təhlükəli vəziyyət hələ də qalmaqdadır. Bina sakinləri aidiyyatı qurumlara müraciət etsə belə. Başına daş plitə düşən 14 yaşlı Əli Şabanovun vəziyyəti ağır olaraq qalır. Respublika Neurocərrahiyyə Xəstəxanasına yerləşdirilən az yaşlının kəllə sümüyündə çoxsaylı sınıqlar və hematoma aşkarlanıb. Hal-hazırda reanimasiyada müalicələri davam etdirməkdədir. Bugünə ümumi vəziyyətində ciddi bir dəyişiklik yoxdur. Huşu koma səviyyəsində tənəffüsü süni ventilyasiya ilədir. Xəstənin həyata dönməsi üçün bütün reanimasyon tədbirlər davam etdirilməkdədir. Nə Əlinin səhhəti, nə də yaşadığı ünvanda təhlükələ sovuşub. Sakinlərin sözlərinə görə 1988-ci ildə istifadəyə verilən bina bu neçə illər ərzində əsaslı təmir olunmayıb. Baxmayaraq ki, binanın aid olduğu mənzil kommunal istismar sahəsinə dəfələrlə müraciət olunub. İndi sakinlər oxşar hadisənin təkrarlanacağından ehtiyat edirlər. Yəni, baxın, gör necə təhlükədir. O, hər an yenə düşə bilər. Bu da o binin başı. Bunlarda nə boyda təhlükələr. Əncam çəkilməlidir. Bugün bu uşaq oldu, sabah bir-bir uşaqlarımız var, həyatda oynayır, hamı gözləyir o təhlükə, böyüyü də, kiçiyi də. Həmin gündən sonra yerdə daşlar düşməyə davam edir, ondan qabaq da həmişə keçdiyimiz yollardır, təhlükə gözlənir.
Binanın aid olduğu 144 sayılı mənzil kommunal istismar sahəsində yollandıq. Öyrəndik ki, idarənin rəisi baş verən hadisə ilə əlaqədar Səbail rayon icra hakimiyyətinə yollanıb. İcra hakimiyyətindən isə bildirildi ki, sözgedən bina qurumun yox, Bakı Şəhər Mənzil Kommunal Təsərrüfatı Departamentinin balansındadır. Departamentdən verilən məlumata görə bina qəzalı deyil və bu vaxta qədər istismar müddətində konstruktiv elementlərdən hər hansı birinin qəzalı və ya təhlükəli vəziyyətdə olması barədə idarəyə heç bir məlumat daxil olmayıb. Hazırda hadisə ilə bağlı komissiya yaradılıb və səbəblər araşdırılır. Mütəxəssislərin fikrincə, baş verən hadisənin binanın istismar müddətini başa vurması yaxud da yaşının çox olması ilə heç bir əlaqəsi yoxdur. Daş binaların üzünü ablisovka eləyiblər. O ablisovka, yəni üzlük deyirlər də ona. O üzlük daşların dayanıqlığına mütəmadi baxmaq lazım, təmir eləmək lazım. Onun binanın o qulluq müddətinə heç bir aidiyyəti yoxdur. Vaxtı vaxtında baxıb təmir eləmək lazım. Deməli, binalar vaxtında yoxlanılmalıdır. Bu yolla baş verə biləcək bədbəxt hadisələrin də qarşısı alınmış olar. Samir İbrahim qızı, İlqar Abdullayev, Rüfət Əliyev, İTV Xəbər. Piyadaların vurulması ilə bağlı baş verən yol nəqliyyat hadisələrinin sayı azalıb, amma keçiddən istifadə etməyən və buna məsuliyyətsiz yanaşan piyadalar var. Əməkdaşlarımız həyatını təhlükəyə atan paytaxt sakinlərinə suallar ünvanlayıblar. Avtomobillərin intensiv şütüdüyü yolda piyadalar. Bu faktlar təəssüf ki, nə bir deyir, nə də iki. Hərəkət zolaqlarının olmasını göz ardı edərək sanki piyadalar ya səkidə, ya da parkda gəzir. Yaşlı, cavan, hətta övladları, uşaq arabası ilə piyada zolağı olmayan yerdən keçən valideynlər. Yaxınlıqda yeraltı piyada keçidi olmasına baxmayaraq onlar həyatlarını təhlükəyə atır. Maraqlıdır ki, 50, 30, heç 10 metr də uzaqda deyil keçid. Bəs görəsən piyadaları ölümün gözünə dik baxmağa vadar edən nədir? Niyə həyatınızı təhlükə atırsınız? Bağışda. Hazırda yaxınlıqda yeraltı piyada keçidlər də. Suala cavabı olmayanlar da yalnız çarəni qaçmaqda görür. Piyada keçidi var. Niyə piyada keçidi? Oldu qızım, yaxşıdır. Başqa vaxt keçidlərin olmamasından yaxud uzaq məsafədə quraşdırılmasından giləylənənlər bu dəfə deməyə söz tapmır. Salam. Özünüzü niyə təhlükəyə atırsınız? Ötən illə müqayisədə bu il piyadaların iştirakı ilə baş verən nəqliyyat hadisələrinin sayında azalma müşahidə edilir. Hardasa 35-40% hadisələrdə, eləcə də hadisələr zamanı dünyasını dəyişən və yaralanlarda faiz nisbəti ilə aşağı düşübdür göstəricilər. Lakin buna baxmayaraq, baş vermiş hadisələrin ümumi faiz göstərici ilə müqayisədə 48% sırf piyada vurmalarla bağlı statistikadır. Bu da bizi ciddi şəkildə narahat edir. Biz vətəndaşlarımızı bu cür qayda pozuntuları etməkdən və eyni zamanda bu cür qayda pozuntularının fəsadlarından kənarda qalması üçün lazımi tədbirləri tərəfimizdən davam elətdiririk. Unutmayaq ki, yollardakı təhlükəni görməməzlikdən gəlmək olmaz. 3-4 dəqiqəmizi ayırıb keçiddən keçməklə mənzil başına bir qədər tez çata bilərik. Ya da səfərimizin ünvanı tamamilə dəyişə bilər. Ülviyə Kamran, Səfər Nəzirov, İTV Xəbər. Azərbaycan teatr sənətinin unudulmaz simalarından olan xalq artisti Kəmal Xudavirdiyevin doğum günüdür. Səhnəni həyatının özü hesab edən sənətkar ömrünü sənətinə fəda etmişdi. Mənim kimilər bugün teatra çox lazımdır. Aktör kimi deyil, gənclərin məsləhətçisi yol göstərəni kimi. Bu sözlərin müəllifi özünə məxsus dəstə xətti ilə tamaşaçı qəlbini fəth edən aktör Kəmal Xudavirdiyevdir. Akademik Milli Dram Teatrının aktorunun uşaqlığı müharibə illərinə təsadüf etdiyindən çətin günlər yaşayıb. Atasızlıq dərdini bir gün belə unutmayıb. Bütün çətinliklərə baxmayaraq, həyatın maddi mənəvi sıxıntıları onu sarsıtmayıb, ümidini itirməyib. Və bu istək xəyallar onu unudulmaz aktora çevirib. Görkəmcə qara qabaq olsa da, səhnədə, ekranda bir-birindən fərqli obrazlarla iz qoyan xalq artisti özünü bir an belə bu sənətdən ayrı təsvir etməyib. Hətta Moskvada xəstəxanada yatanda belə teatr üçün çox darıxıb. Əməliyyat olunacağını biləndə isə həkimə sualı belə olub. Mən səhnəyə çıxa biləcəm, ancaq təəssüf ki, bu əməliyyatdan sonra səsini itirib.
O istər səhnədə, istər kinoda yaratdıqlarından qat-qat böyük obrazlara həyat verə bilərdi. Xalq artisti 70 yaşının tamam olmasına 10 gün qalmış ürək çatışmazlığından dünyasına dəyişib. Maya Sabir qızı, İTV Xəbər. İdman xəbərlərinin vaxtıdır. Sənan Elnur Əliyev studiyadadır. Elnur, axşamınız xeyir. Axşamınız xeyir olsun, Ceyhan. Elnur, Neftçi Keçliyə qalib gəldi. Bəli, az öncə yekunlaşan Premier Liqanın 25-ci turunun ilk maçında Neftçi səfərdə Keçliyə üzərində böyük hesablı qələbə qazandı. Artıq sona 3 tur qalıb. Düzdür, çempionluğunda Neftçinin əsas rəqibi, lider Qarabağla xallar eyniləşsə də Ağdam təmsilçisinin hələ potensialda ehtiyatda bir oyunu var və sabah Zirə ilə qarşılaşacaq. Görünən isə odur ki, Premier Liqanın cari mövsümündə çempionluğun kimliyinə məhz son turda Qarabağ Neftçi qarşılaşmasında aydınlıq gələcək. Bundan başqa Inter 11 illik həsrətdən sonra Scudetto-ya sahib çıxdı və minlərlə azarkeş koronavirus pandemiyasına baxmayaraq Milan şəhərinin küçələrinə mərkəzi meydanına axışaraq çempionluğu bayram ediblər. Daha ətraflı İTV Edmanda. Söz sizdə, doğrular. Təşəkkürlər.